dəyərlərimizi formalaşdıran bütün sahələrdə süni və şəkildə zorla ruslaşdırma aparıldı. Mən özüm Rusiyada oxumuşam. Yəni bir var ki rus xalqına münasibət, bir də var ki şovinist ruslara qarşı mübarizəsiz. Azərbaycanda bütün sahələrdə ruslaşma getdi. Bütün yazılar, sənədlər, bütün danışıq dilinə qədər ruslaşma aparıldı. Yəni demək istəyirəm ki, bu bolşeviklərin Azərbaycanda hakimiyyəti gəlişi deyildi. Nə idi? Bircə cümlə oxuyuram. Bax onu mütləq oxuyacağam burada. Xahiş edirəm Elçin bəy, onu verəsiniz efirə. Məmmədəmir Rəsulzadənin sözünü oxuyacağam. Verin. Nikolay Rusiyası ilə fikir verin. Nikolay Rusiyası ilə Lenin Rusiyası arasında fərq yalnız bundadır ki, o zaman cahangirlik siyasəti başçısının adı Nikolay, indiki cahangirlik siyasəti başçısının adı Lenindir. Qardaşım, bundan gedir söhbət. O vaxtki bayrağın rəngi, zəncirlərin rəngi ağ, indiki zəncirlərin rəngi qırmızıdır. Bax, bu zəncir gəldi bizə ürzah oldu. Bolşevizm yox, komünizm yox. Bundan gedir söhbət.